Dollar qalxmalı idi. Yəni məsələn, cəmaət indi həvslənir, ağlayır, kim başını vurur divarə. Amma o noyabrdan bəli məsələ idi ki, dollar qalxacaq və hamısı öz tədarükünü görməli idi o başdan. İndi qalxmağı hamısı bilirdi ki, qalxacaq. Qalxdı da nə qalxsa da bizə nə? Yəni ki, siqaret çəkiləcək, benzin 5 manat da olsa sürüləcək maşınlar. Bu aşağı təbəqə cəmaət yazıqdır. Ancaq çətin olacaq da, nə deyim? Xalqımız üçün çətin olacaq. Yəni get-gedə qiymətlər də qalxır. Dollar qalxanda bütün ərzaq qiymətləri qalxır, hər şey qalxır da qiymətləri. Ona görə də çox təsir eləyəcək. Bizim xalqımıza çox təsir eləyəcək. Mən çox hevsləyirəm buna görə. Dolların qalxmağı bizim üçün çox çətindir. Ərzaqın qiymətləri də qalxacaq. İndidən qalxıb ərzaqın qiyməti. Nəinki dollar qalxanda belə olmaz da. Bizim amma xalqımız dözümlü xalqdır da. Yəni inşallah xalqımız üçün yaxşı olar da. Yəni Allah qoysa gözəl olacaq. Dollar bizim manat, Azərbaycan manatı hamısından yaxşıdır. Dollardan da, o birlər manatlardan da. Amma dolların qalxmağı xalqımız üçün çox çətin olar. Kasıb üçün də indi biz işləyirik, fəhləlik eləyirik. Biz 5-dən 3-dən yeyə bilirik. Amma bizdən də aşağı səviyyələr var. Onlar bax yeyə bilməz axı. Onlar çətindir onlar üçün. Təki əvvəlki səviyyəsində olsa dollar çox gözəl olar. 48 manat, 47 manat idi o vaxtlar, mən bilən, səhv eləmirəmsə. Amma o vaxt elə olsa, yaxşı olar inşallah. Amma mən deyərdim ki, əgər dollar qalxıbsa, dollara görə də bu cəmaatın məvacibi, maaşı, pensiyalar biraz normalli qalxsa, yaxşı olsa, biraz da nə qədər olsa təsiri o qədər də olmaz, gözlənilməsi o qədər də. Amma mən yuxarılı məsul şəxslərdən çox belə xahiş edirəm, belə rizə edirəm ki, bir tədbir görsünlər də, bizim xalqımız yaxşı yaşasınlar. Böyük olmadığı üçün mən normaldır. Biz deyil. Mənə də elə təsir eləmir. Yox, bizə dəxli yoxdur. Biz təqaüdçüyük, bizə bəs eləyir təqaüdümüz. Təqaüdçü kimin ailəsi böyükdür, bəlkə ona təsir eləyə bilər. Amma bizə normaldır. Çətin ola bilər. Nə çətinliklər olar? Məsələn, onda ola bilsin ki, yiyintilər qalxacaq oğlum, ərzaq qalxa bilər, qiyimlər qalxa bilər. Əlbəttə, kasıb üçün çətindir. Maaşa baxan insan üçün çox çətindir. Təbii ki, bunların hamısı pis təsir eləyəcək mənim fikrimcə. Çünki maaşlar qalxmır, amma yeməkdir, ərzaqdır, bunların hamısının qiyməti qalxacaq. Mənə elə gəlir ki, krizis olacaq. Hər bir şey, yəni dükandan, mağazadan aldığın o bir dənə spişkiyə də təsir eləyəcək, nə bilim, hər şeyə, yaşayışa, başqa nəyə təsir eləyəcək? Yəni, yaşayış yenə də bir neçə pillə aşağı düşəcək, çətinləşəcək cəmaat üçün. Krizis? Krizis onsuz da bütün dünyadadır da, krizis var. Amma bu krizis deyil ki, bu hər bir şeyin, bu yaşayışın özü bahalaşır da, belə deyək də, həyat bahalaşır. Deməli, vəziyyət çox gərgin olacaq, əminəm ki, 2016-cı ildə. Onsuz da əhalidə ümumi götürsək, vəziyyət elə də yaxşı deyildi. Yəni, belə deyək də, varlıqlı insanlar itirəcəkləri nələrisə var idisə, kasıbların bu itirəcək nələrisə də yox idi. Yəni, ərzaqlar da baxalaşması böyük bir ehtimalla olacaq. Hətta əgər üzən valyuta siyasətindəyik biz indi, əgər bu dövlət tədbir görməsə buna qarşı, daha da 2-3 manata qalxacaq, 2-3 dollar qalxacaq yəqin ki. Yəni, bu da təbii ki, pis fəsadlar törədəcək, hər şeyə təsir göstərəcək, benzinin artmasına gətirib təsir göstərəcək, biletlərin artmasına gətirib təsir göstərəcək, istirahət edə bilənlər istirahət edə bilməyəcək, xaricdə oxumaq istəyən tələbələr müəyyən məhdudiyyətlər qoyacaq qarşısına. Məsələn, mən özüm düşünürəm ki, artıq magistr xaricdə oxumağı artıq bəlkə də hansısa bir şeylər mənə mane olacaq. Yəni, bu kimi fəsadlar olacaq, yəni 100% ki olacaq. Vallahi rəhbərliklər qoy bilsinlər də, cəmaat kasımın qoy halına yansınlar. Mən nə deyə bilərəm? Mən elə gəl ki, yəni, cəmaatı nəzərə alsalar daha yaxşı olar əlbəttə ki. Yəqin ki, qiymətlər qalxacaq, yəni, nə bilim, pis təsir eləyəcək, yəqin ki. Başqa nə deyə bilərəm? Yəni, cəmaatın güzaranı çətinləşəcək, başqa nə ola bilər ki, problemləri artacaq, belə. Dollar qalxmağa əlbəttə ki, insana, hər bir insan kimi mənə də pis təsir edir. Çünki maddi durum barəsində çox pis təsir. Misal üçün, alacağın şeylərdir, bahalaşıb, sonra hər bir şeyin qiyməti qalxır.
daha belə nəsə deyim, pis vəziyyətdə idi, indi daha pis vəziyyətdəyik. Mənim babamın fikri odur ki, dollar qalxıb, onunla baba nə? Baba dollar görmür, bir şey eləmir. Qalxıb inşallah yaxşı olar. Bu 2016 girən kimi yenə aşağı inşallah yaxşı olar. Bizim xalqımıza qəşət dolanar. Mənim sözüm budur, mənim balam. Onda cəmaatı təbrik elədim. Cəmaat təbrik elədim, millətimizi təbrik elədim, yeninizi. Sağ olun.